Salam, xoş gördüm hamınızı kanalımızda. Gününüz uğurlu olsun. Bugün mən sizə gəlin qələmi necə düzəldilir onu göstərmək istəyirəm. Qeyd edim ki, bu qələm ki göstərirəm, həmən qələm mənim öz gəlinliyi qələm olub. Onu yenidən sökmüşəm ki, sizə təzədən göstərə bilim və siz də öz qələminizi özünüz düzəldə biləsiniz. İndi sizə ətraflı şəkildə göstərəcəm. Keçək videomuza. Qeyd etmək istəyirəm ki, bütün aksesuarlar sizə də var. Hamısını burdan almışam. Rahatlıqla tapa bilərsiniz.